kızına da. Allah razı olsun. Ölüne sana bol olsun. Amin. Abala koy o anam. Oturun danışmıyorsun böyle danış. Ben danış. Atam yanına hadi. Hasan Obaz yanına. Hasan yanına sakin. Tamam sakin. Sakin. Aşkım. Temender kızı. Üç uşağım var. Üç uşağım olduğuna göre biri ekip oldu. Olan bir günündə iğnə dərmanda oldu. Mən gedirəm dəfələrlə indirə bastığımızın yanına ki, bizim yaşayışımız yoxdur. Bizə başlayan asfamiliyasına nədir? Qoca. Alı qocayı. Alı qocayı. Hə, siz dəfələrlə qəbuldə olmuşam. Bir dəfə getdim ki, ışığımız qırılıbdır, qazımız yox, yolumuz yox. Xahiş edirəm, mənə köməkləri edirəm, çəkilməyin. Sağ olsun, danış da. Hə, mən dəfələrlə ona müraciət eləmişəm. Madir doğusdan özündən tərim. Evdə dedim, nəsə gün savarın əskəri də bu. Yekələnsə bu gedə bilər də əskərliyə. Buna maliyyəsi var. Bir dənə yerdə şey eləmir. Nəsə köməkdarlığı yoxdur. İndi də ki, yoldaşıma işə görə getmişəm. Uşağımın əlidir. Sudun da verib əlimdə ölüb qal. Gedirəm ki, mənim uşağıma yenə dərmanı. Deyir, qadir bizə deyir ki, deyir. Deyirəm ki, 82 martdan ev dolanmır, 5 baş külfətik. Mənim yoldaşım işləmir, mən gec adam öldürsün. İzra müayəndəsinə qadib orada qaldırıb deyir ki, mən qulağını telefonunu kamilala yazdır. Mənim yoldaşımın ölkənlərdir, qadib dəfələrlə ağzının sözünü bilmir. Məni dəyişik qəbirsin, gedir ki, hə vaxt gedirə mənə təhbir edir. Əlim uşağımı aparmışam, əlim uşağımı orada görür, mən gözü yaş dökürüm. Mən qadib deyir, doğuqdan məndən sən doğuqdan. Gec kimə də deyirsən demək, heç kimlə də qurmuram. O nəsə üzrə bastıdır. Mən də deyirəm sənin üzrə bastıdı, qorxur ora, bizi kimi kasıblara xidmət edəcək. Mən özüm kasıb, 5 nəsə deyim. Yetim qızım, nə anam var, nə bacım var, nə qardaşım var, nə atam var. Hamısı körpədən tökülüb qırılıbdır. Xahiş edirəm, qurban olum sizdən artıq dərəcədə. Bu işə baxılsın, valla peyqəmələ ki, imkanım yoxdur mənim. Mən nətər baxım bu uşağa. Alı qızı ehtimali heç bir yardım göstərmir. Heç bir dedən də yanına ancaq ola təzqə məruz qaldı bu cəmaat. Xahiş edirəm, bu barədə bir ölçü göstərsiniz. Özə bu adam yanına gedib, dərdini deyəndə deyir ki, mən İlham Əliyevsə çıxarmıram. Heç nə qoyar. Heç kimi saymır bu adam. Xahiş edirəm, bu barədə bir ölçü götürür. Bu maraqlanan görək, bunu kimə deyək, nə qarəq, nə deyək. Ya əgər imkan varsa, vabşı bu cəmaatın hamısını köçürün başqa devirətlər. Azərbaycanın imtina eləyək, başqa bir şey. Odun pəsi yandırır, qaz yoxdur, yolumuz düzdür, bərbaşdındır. Odun pəsidir, bir tane bax. Odun pəsi yandırır, yaşayışlar nə devirlər, nə ası devirlər. Yaşayışlar budur, yaşayışlar budur. Emimiz şərahsizdir, gedirik ki, belədi, elədi qadisi, gedin ağaçlıqlar, təkidim şərahsizdir. Emin şərahsizdir, bax bu gündədir. Qaranlıqdır, qaranlıqdır. Yox. Su içərpişdəndir. Soğağı yox, bir şey yox. Öyə bax bu günləri. Bu vəziyyətlidir.